Əziz həmvətənlər, hər vaxtınız xeyir olsun. Mən Azərbaycan Respublikası Prezidentinin müxtəlif müşavirələrdə, müxtəlif iclaslarda cəmiyyətə üz tutub deməsi ki, hansı yerdə, hansı məmurun vəzifəsindən asılı olmayaraq, onun qeyri-qanuni hərəkətləri barədə mənə müxtəlif üsullarla məlumat verin. Və həmin məlumatları ictimailəşdirin və ictimai nəzarəti gücləndirin. Hörmətli Kanal 1 İnternet Televiziyasının izləyiciləri və Azərbaycan xalqı, bizim kanal artıq 2 aydır ki, maliyyəsiz şəkildə efirini davam etdirir. Bugünə kimi demək olar ki, siyasi səhnədən uzaq olaraq yalnız Azərbaycan vətəndaşlarının problemini çəkərək ictimailəşdirmişik və bir neçə şəxsin də probleminin həllində müsbət rəyləyiş əldə etmişik. İndiyə kimi siyasətçilərin hər hansı bir dövlət orqanının bizlərə göndərdiyi təklifə hə deməmişik və yalnız uca Azərbaycan xalqının yanında olmuşuq və bugündən sonra da sizlərin yanında olacağıq. Lakin haqqı pozulmuş Azərbaycan insanının yanına gedib onun problemini işıqlandıra bilmirik. Buna səbəb isə kanalın maliyyəsinin olmamasıdır ki, bu da artıq bizi çıxılmaz vəziyyətə salıb və hər gündə salmaqda davam edir. Sizlərdən xahiş edirik ki, iyanə olaraq bizim kanala yardım edin. Haqqı pozulmuş, hüquqlar əlindən alınmış insanların yanında ola bilək. Çox təəssüf ki, ölkədə demək olar ki, dövlət kanallarının hamısı xalqın yanında deyil. İnternet televiziyaların proqramlarının 80% siyasi fəaliyyətlə məşğuldur və belə olan halda demək olar ki, yalnız xalqın içində olan, xalqla birbaşa təmasda olan Kanal 1 İnternet Televiziyasının yaşamasına yardım edin. Yardımın böyük-kiçiyi olmur. Əziz xalqımız, bizimlə olduğunuza görə hər birinizə təşəkkürümüzü bildiririk. Mən də bunu nəzərə alaraq bəzi şeyləri, indi mən artıq onu başlayacağım söyləməyə. Bunları rəhbər tutaraq, bunu nəzərə alaraq mən sizə müraciət edirəm. Ona görə ki, Azərbaycan Respublikası Baş Prokuroru yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsinin əməkdaşlarının qanunsuz hərəkətləri barədə və Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Novruz Kərimov barədə sizə onların qanunsuz hərəkətləri barədə məlumatları vermək istəyirəm. Məsələnin əsas mahiyyəti nədən ibarət? Mən hal-hazırda Amerika Birləşmiş Ştatlarında müalicəmlə əlaqədar olaraq ailə üzvlərimlə Amerikadayam, burada müalicə alıram, həkim nəzarəti altındayam. Təəssüflər olsun ki, mən hal-hazırda Azərbaycanda deyiləm. Bu məsələni mən deməkdə məqsədim və mahiyyəti, işin mahiyyəti nədən ibarət olmasını mən sizə açıqlayım. Mənim oğlum 4 yaşından, yəni uşaqlıqdan, hal-hazırda onun 31 yaşı var, uşaqlıqdan ömürlük birinci qrup əlildir. Onun diaqnozu epilepsiya nəticəsində dərin ağıl zəifliyidir. Həkimlərin tibbi ekspertizasının verdiyi rəydə göstərilir ki, Rauf'un əmək qabiliyyəti yoxdur və onun kənar şəxslərin köməyinə ehtiyacı vardır. Rauf oğlum hal-hazırda Bakıdadır, yəni hadisə olanda da Bakıda olub. Biz ayın 25-də Bakıdan Amerika gəldik, yəni 25-i dekabr 2017-ci ildə. Oğlumu isə 3 gündən sonra həbs ediblər. Mahiyyət nədən ibarətdir? Rauf oğlun bəzi ayrı-ayrı polis işçilərinin, onların qanunsuz hərəkətlərindən bir neçə dəfə amerikapress.com saytında çıxışlar etmiş, həmin qanunsuz hərəkətləri lentə almış və paylaşmışdır. Axırıncı dəfə
Raufa məlumat daxil olub ki, Bakı şəhərində 178 saylı məktəbin müəlliməsi, direktoru işə düzəltmə adı ilə rüşvət alıb və bu barədə direktora zəng edib deyib ki, Rauf, məndə sizin rüşvət almağınız barədə faktlar var. Siz buna öz münasibətinizi bildirməyə xahiş edirəm. Direktora vəzində deyib ki, siz hələ həmin materialı işıqlandırmayın. Mən Bakıda deyiləm, 2 gündən sonra gələcəyəm, mən sizə zəng edərəm, görüşərik və mən öz münasibətimi bildirərəm. Rauf da razılaşıb, 2 gündən sonra xanım zəng edib ki, biz harada görüşə bilərik? Sən haradasan? Rauf da deyib ki, mən evdəyəm. Deyib ki, mən onda sizin evə gəlirəm. Xanım evə gəlib, içəri girib, İçəri girəndən sonra Rauf tək qaldığına görə masanın üstündə olan əşyaları bir yerə toplamaq üçün evin içərisinə girib otağa və bu dəmdə xanım götürüb pulu qoyub ayaqqabı parkının üstündə olan ayaqqabının içinə. Rauf'un bundan xəbəri olmayıb. 2 dəqiqədən sonra Baş prokurorluq yanında korrupsiya qarşı mübarizə baş idarəsinin əməkdaşları kimi özlərini qələmə verən şəxslər içəri daxil olub, qadından soruşublar, Rauf'un üstünü axtarıblar, Rauf'un üzərində pul tapılmayıb və qadına soruşublar ki, pulu hara verdin, kimə verdin? Qadın ayaqqabıları göstərib, ayaqqabının içərisindən pulu çıxardıblar. Yəni, Rauf'un həmin puldan xəbəri olmayıb və əli dəyməyib. Beləliklə, əşyaların götürülməsi barədə akt yazmaq üçün əşyalar nədən ibarət olub? Əşyalar evin damafonu, kompüter və başqa şeylər, hətta evin açarını belə özləri ilə götürüblər. Orada özlərinin saxta şahidlərini imza atdırıblar akta. Sonradan bizə məlum oldu ki, həmin şəxslər korrupsiya qarşı mübarizə baş idarəsinin işçiləri,